Celilabad rayon Xanəgah kəndinin zibil problemi həllini tapıb, araşdırma zamanı Xanəgah kənd bələdiyyəsinin nümayəndəsi Qəhrəman bəy ilə əlaqə saxlanılıb. Qəhrəman bəy bildirir ki, tullantıların vaxtında daşınmamasına səbəb zibil maşınının texniki nasazlığı olub, nasazlıq aradan qaldırıldıqdan sonra ərazidə təmizlik işləri aparılıb, yığılan tullantılar götürülərək ərazi səliqəyə salınıb. Bələdiyyə tərəfindən təqdim olunan görüntülərdə görülən təmizlik işləri öz əksini tapıb. Zibil qabının yanı. Zibil qabı yığışdırıldı, içi tərtəmiz. Böyle başında vurduğu fişeğini yandırmış o hamısını.